1939-cu ildə İkinci Dünya Müharibəsinin başlandığı vaxtda 18 yaşlı Məmməd Əhmədov cəbhəyə yollanıb. O, ilk olaraq SSRİ Finlandiya döyüşlərində iştirak edib. 1942-ci ildən Belarus cəbhəsində xidmət edib. Stalinqradın müdafiəsində böyük şücaət göstərən qəhrəmanım 6 illik döyüş yolunda 4 dəfə ağır yaralanıb. Lakin Berlinin uğrunda gedən döyüşlərdə də qəhrəmancasına iştirak edib. Stalinqradda onları əsir aldıq. Germaniyada vuruşdan sonra bir il yerə qaldım orada. 99 yaşlı Şabran sakini Məmməd Əhmədov qələbədən 70 kil ötməsinə baxmayaraq, keçirdiyi döyüşləri və yoldaşlarını yaxşı xatırlayır. Bildirir ki, müharibə həyatında həm itirdiyi dostlarının acısı, həm də qələbənin böyük qüruru ilə hiss alıb. Məmməd Əhmədov 2-ci Dünya Müharibəsi və Böyük Vətən Müharibəsində şücaətinə görə Sovet İttifaqı tərəfindən 12 müxtəlif medalla təltif olunub. Ruslar var idi, Alenikov deyilən arxadaşım var idi, Rus idi, gəldi. Mən hər vaxt varamaz, savaş edirdik. Faşizm üzərində qələbədə Azərbaycan xalqının da rolu az deyil. İkinci Dünya Müharibəsində həlak olan 57 milyon nəfərdən 27 milyonu Sovet vətəndaşlarıdır. Onların da 300 mindən çoxu Azərbaycanlıdır. Rahim Qafarlı, İlahə Məmmədova, Elmar Nəbiyev, Şabran.